Türkiyədə Ağdəbəliyə getməli, ona görə qalmışam belə. Ona görə burada... Qurban kəsib gəldi. Əskərlərə çörək paylayıb bu iki körbə. Gödəyə öbürüyüm, ana gözüm. Bir də neyim? Durub yerirdi əskərlərə ki, evi qızına barışır. Ana qızına, ana qızına onun əmrisi oğlu gedər. Apardılar, bilmədi ki, nə anasının xəbəri oldu, nə ölmüş bibilər bildi, əmlər bildi, heç kez. Belə bir də onda eşitdik ki, öldürüb verirlər üstümüzə. Belə iş olar, bunu hara yazmaq olar oğul? Hara demək olar oğul, bilmirəm. Nə vaxt məlumat aldınız ki, bəs oğlunuz? Mənim oğlumdur. Onun oğludur, mənim oğlum budur. Mənim oğlum miniyə düşən budur, qadın qalın. Bu da əskərlərə işləyirdi. Axşamacan onlara yemək, öz saxladığı heyvanı qurban kəsib gəldiyi yerdə ermənilər qoymuş miniyə gəldi. Valla, və onun əmrisi oğlu xain ola bilər, valla. Bax, bu sualı kimə verir? Əl uzaq, o əskərin birinin də ehtiyacı olsa əl geri qayıtmıq. Hamısı öz balamız hesab olunubdur. Balalarımız da özümüz kimi. Mən buradan 92-ci, 93-cü ildə hərbidə bu Tərtərin Qarağcı qapanısında olan və əskərlərdən müraciət eləyirəm ki, Məquliyev Mətləbin oğlu, mən Əhmədov Valdənin oğlu, sizin gözünüzün qədər nə qədər sizə xidmət eləmişik, vətən xaini olabilərdi mi? Top qırat bir tərəfimizdə, top bir tərəfimizdə. Biz nə müsibətlə yaşamışıq bu kənddə? Bu kəndin təkcə 8 dənə mülkü şəhidi var. Neçə dənə hərbi şəhidi var? Onu istəyir, orada məktəbin qabağında vururlar. 12 dənə hərbi şəhidi var. Hamı körpə-körpə, bir yaşında balaları yetim qalıbdır. İnanın sizə, hökumətin tankı topu olmayanda, indi onun gəlsin, valideyn gəlsəydi deyəlim, qayqaboltdan top düzəldib, erməniyə top atılıb. Lapaqqa ilə, yavayla biz bu kənddə oturmuşuq. Ermənin qarşısında bizim balalarımız satqın ola bilməzdi. Bu hadisə haqqında. Bu hadisədə 2016-cı il aprel döyüşlərində oğlum, mənim oğlum maz maşını sürürdü. Məzgədə çıxmış deyilsə, aprel döyüşlərində iştirak eləməyibdi. Yalancı bir məlumat əsasında bizim bu kəndi, özümüzün bütün bu kəndin hərbdə işləyən balalarını yaman günə qoydular. 6 il o oğlan çəksəniz görsəcək, 6 il oğlan hərbidə işləyibdir, nə qədər mükafatı zadı var. Onu aparıb ölümcül əsəb xəstəyən turf qaytarılıbdır. Yəni bizim o uşaqlar ki, aprel döyüşlərində can qoyan oğlanlar, döyüşən oğlanlar, hələ mən öz oğlum deyirəm, mənim oğlum döyüşmür, mənim oğlum, bu maması buradadır, gəlibdir, mənim oğlum aprel döyüşlərində maz maşını götürür, sürürdü, özü də məzuniyyətdə idi, məzuniyyətdən o qutarmağın gözləmədi. Tez bax, o odun yalamışsın qayıtı getdi maşını, Hüləvətli meşəsində gəncə arasında hərbi yük daşıyırdı demirəm. Hərbi yük daşıyırdı. O yıxılıbdı. Qoy onu bizə de, mamasına deyəcək, maaş bildirməyibdi. Qolu çırıb çıxıbdı. Deyərlər ki, qorxdu qaçdı. Qorxdu qaçdı. O göstərməyibdi. O cür döyüş canı yandıran bu hərbidə belə bir oğlu. Bugün vətən xaini çıxardırlar. Deyirlər ki, biz onun adını təmizə çıxardası olsaq, geridə qədər pagonlar başlayır. Burada müraciət edirəm. Hikmət Həsənov, sən general idin. Bundan artıq nə istəyirdin sən? Sən kim olmaq istəyirdin? Sən bizim balaların üstə durub, niyə dərisini yonurdun, niyə dırnağını çıxartdırırdın? Sən olmazın müsibətini yeriyirdin bu balalara? Bu dediyiniz işgəncə faktları harada təsdiq olunur? İşgəncə faktları uşağı yığıb. Ölüm kağızında. Ölüm kağızında. Mən sizə bir də vermişəm. Deyəmin şahidlər var. Mən bütün əlimdə sənədlərim var. Özləri verib təsir etdi. O qədər tələb eləmişəm ki, yüzətən kiftansım əlimdə var. Bir meşox məktublarım var. Yazmadığım yer qalmayıbdır. Tələb eləmədiyim yer qalmayıbdır. Bugünlər deyir ki, o uşağın deyir, adı çıxası olsa gəlir nə qədər pagonlar geçsin. Sənin pagonun yerə girsin. Ay alçaq oğraşlar. Mən onu zulümlə saxlamışım. Sizin kimi, siz balalarınızı pambıq üçün saxlamışsınız. Mən zulümlə saxlamışam. İndi məhkəmə nə yerdədir? Hansı mərhələdədir? Mən nə məhkəməni burada açıq heç bir şey. Sadəcə çalışırlar ki, bir qrup hərbiçini və yaxud da ölənlərin bir reçəsini vətən xaini çıxartsınlar. Özləri bilə-bilə ki, burada vətən xaini yoxdur. Bax oğlum, görürsünüz burada şar qaldırır. Dövlətimiz 3 milyon xərç çəkirdi o şarı göyə qaldırır. 25 kilometr bu tərəfə, 25 kilometr o tərəfə. Müşovul keçsə belə görükür. Şahin gözlər var, gecə görmə cihazda var. Dövlətimiz elə gözəl hərbi yaratmışdı. Sizə deyim, heç bir şeyə ehtiyacımız yoxdur. Ali baş komandan başçılıq aldı, heç nəyə ehtiyacımız yoxdur. Biz çox arxanıydıq, heç bir narahatçılığımız yox idi. Amma 2017-ci may ayı hadisələrindən sonra millət hamısı bilmir ki, nədir, heç eləm ki, dövlətimiz yoxdur. Biz çaşqınlıq içindəyik. Bizim bir zaman müraciət edirik prezidentimizə. Belə xanıma müraciət edirik. Azərbaycanın qeyrətli oğlanlarına müraciət edirik ki, bu kəndin, bu cəmaatın, bu sərhəddə yaşayan cəmaatın başına boynunu yaşdılar.
Bu cəmaatlar hərbi qədər burada can qoyubdu. Nə qədər evləri dağılanlar var, nə qədər yaralılar var. 8 bayaqda mülkü şəxs var. İndi miniyyət düşən oğlan gəlibdi, atası miniyyət düşür. Yəni o danışsınlar, mən adıma sayım 8 mülkü şəhidi. Bu cür kəndin balalarını aparıb, hamısını apardılar bala. Hərbidə işləyən balalarımızın hamısını apardı, ölümcül. Çoxu komada düşdü, elə uşaq var ki, yanından kəsib ayağına calaq veriblər. Xırtdəyini kəsib orada məhkəmədə görürəm mən. Elə bir müsait, Xocalıda bu faciə törənməyib oğlum. Xocalıda bu faciə törənməyibdi. Səsimizi Azərbaycanın qeyrətli oğlanlarına çatdırın. Burada Mehriban xanıma, İlham Əliyev canına müraciət edirik hamımız ki, bizim bu kəndə qəhrəman kənd, qəhrəman şəhər adı vermək əvəzinə bizi bu kəndin mülkü şəxslərini də apardılar ki, güya ki hərbiçilərə qoşulub verməyini istəyib, güya bunlar seçilərini almışmış yalan məlumata görə. Bir qrup hərbiçi ilə, bir qrup mülkü şəxs birləşib verib Erməniyə. Heç nə tapmadılar. O 4 nəfər mülkü şəxsinin cibinə neşə qoyub, 2 il, 1 il altı yatır. 4 dənə mülkü şəxsimizi qoyublar içəri. Ki, güya ki, 70 yaşında ürəyində problem olan Tofiq bir insan. Bütün hamı tanıyır ki, necə oğlu, necə kişi idi. İçəri qoyub, bir şey tapmadın. Sən bu müsibəti niyə bizə yaşadın? Ay, alçaqlar. Oğlunuz haqqında olan sizlə danışan necə oldu və o necə həlak oldu? Mənim oğlumun kombatda gəlib danışır. Bütün xidməti yoldaşlar dedi. Bir Quliyevçi mətləb oğlu, bir nömrəli xidməti vəzifəsini bilə və yerinə yetirən oğlu olubdu. Nə mülkü həyatında, nə hərbi həyatında bir nəfər gəlib deyəməz ki, mənim oğlum səhv bir addım atıbdır. Hətta o qapımızın heyvan da satıb bu dövlətin bu maşını yemək maşını sürəndə qabaqca indi yox. Aprel döyüşlərində qabaq sürüb yemək maşınını. O xərci ona 3000 manat təsdiqlətdim də. Gəldilər, yoxladılar da. Əmsiyə bir gedirmişdi o şey düzəldə mexanikin yanına. Onun bir nəfər indi gəlib ağarırlar. Dərsin soyub, dırnağını çəkmiş bir uşaq gətirirlər. Şəkil çəkdirmişdim deyir. Ona görə mə dedilər ki, ya bunun düzünü danış ya da səni nəyə görə şəkil çəkdirməyən adamla ölürsün qoyulan adamın üstünə. Hərbi prokuror çağırıb deyir ki, o şəkil çəkmişsən, səni onu deyəcək ki, Quliyevçin ölür, sən öldürmüsən bunu. Ya da biz deyəni deməlisən. Eləmi? Bunu gizlədirlər. Biz deyəni deməsən, deməsən sözünü gizlədirlər. Amma deyir ki, düzünü danış. Nəyə danışma? Şəkil çəkdirirdin sən. Nətər ola bilər ki, bir oğul, hamı bildi, can adına qurban vermiş bir oğulun büyünləri. Gör bizim, mən inana bilmirəm oğlum, Allaha and olsun inana bilmirəm ki, bu nədir hərbiçilik, bu nədir azərbaycançılıqdır. Mən buradan deyirəm ki, ulu öndərimiz deyirdi ki, mən fəxr edirəm ki, azərbaycanlıyam, amma mən bugün o söz deyə bilmirəm. O gün gəlsin, yaransın ki, mən də deyə bilim ki, mən azərbaycanlıyam. Onlar Azərbaycan əsgərini, orada vəkillər var, ciddi cəhdinə çalışırlar ki, Azərbaycan əsgərini ləkələsinlər. Heç bir Azərbaycan əsgər erməni işləyə bilməz. Hamısı yalan. Bunu tutaq ki, Şahin göz deyir, şarı deyir. Bizim 3 dənə raket P2 güvənəyə çıxardır. Çəkiliş çıxarış çıxardır. Mən orada deymişəm məhkəmədə. Gətir, sübut gətir deyirəm. Mənim oğlumun atacağı bir səhvadımı hər bir işlənən cinayətin sübut qoyulur qarşısına. Sübut qoyulur qabağına. Deyirlər ki, sən bu cinayəti işləmişdin, eləmi? Hansı sübutla mənim oğlumun vətənxanını çıxartmaq istəyir bunlar? Sübut versin bana. Sübut çıxarsın ortaya. Mənim 11 nəfər tuturan oğlanların içində oğlumun adını veriblər. Gedib hamısını tapıb maraqlanmışam. Türmənin ağzından duraymışam ki, xəbər alın gör mənim. Heç bir mənim oğlumu tanımır. Nətər ola bilər Şəfaət İmranova burdan deyirəm. Erməni işləyən sənsən alçaq bir qeyrət. Nətər ola bilər ki, sən verdiyin 11 nəfəri mənim oğluma qərar çıxardırsan ki, hə bu filan kəsə əlaqədar olub erməni işləyibdi. Onun heç bir mənim oğlumu tanımır. Sübutunu ver mənə. Erməni işləyən sənsən. Sənin əlaltılarındır. Hikmət Həsənovdur, Babək Səmətlidir, Qiyas Abbasovdur, Temur Məmmədovdur. Bu, əgər burada erməni işləyən vardırsa, niyə bunlar ortaqda gəzir? Bu komandaların dərisi soyulmalıdır. Xalq qarşısında bunlar asılmalıdır. Bu generallar, bu işləyən hərbiçilər xalq qarşısında asılmalıdır. Nəinki tutmaq, hələ bir gün ortalıqda gəzir. Oğlum, bir onu deyim sizə, gətirilən məhkəmədə bilirsən nə qarır? Biri əli tutub, birini ayağını tutub, əlində polkovnik. Polkovnik ölənlər gedib çöldə hərbidə işləyir. Bu hansı hərbiçiliyə aid uyğun olan işdir? Azərbaycan burdan yenə müraciət edirəm Ali Baş Komandana. Azərbaycanın bu cür oğlanları öldürən gədələr ortalıqda gəzir. Öldürülən tutulanlar günahsızlardır. Günahkarlar çöldə gəzir. Köçürsün, heç bir şəraitimizdə yox. Buyur, burada əmsi bibisi bir nəfər tapsın, de, danışdırın bunları oğlum. Yox. O nətər oğul olduğunu danışdırın ki, onun istəyir mülkü həyatı olsun, istəyir hərbi həyatı olsun. O bir oğludur, onun hərbisi kombat o söz deyir ki. Elçin deyirdi, işə gedə biz deyirdi ki, bir dəfə gecikməsi yoxdur. Bir gecikməsi yoxdur. Bir dəfə 5 dəqiqə gecikənə xəbərdarlıq verilir. İkinci dəfə gecikəndə töhmət verilir. Üçüncü dəfə gecikəndə cəzalandırılır ya qubağa atılır. Nə tər olur bu oğluma? Mən 5 dənə təşəkkürnaməsi, 5 dənə sırf açmışam. Sual verdim oğlum, nəyin lazımdır sənin bu təşəkkürnamə? Sevinirsən ki, ana oğlum bir təşəkkürnamə də aldı. Deyir ki, ay baba, gələcəkdə hərbidə yüksəlmək üçün mahkəmə olacaq. Bəlkə getdim hərbidə işlədim, gələcəkdə işlədim. Niyə seçildi Azərbaycanın qeyrətli oğlanları? Hamısı ağır işgəncədən keçirildi.
Nə səbəbə görə? Onlar tutduğu da ən qeyrətli olan qeyrətsiz bir küçənə qovlar içəri. Öyrətmə yolu indi onlar orada çəkiliş eləyəcək özləri də qanların qaşığa qoyub oturanlar da ki, bizim uşaqlarımız içəridə özünü öldürür ki, niyə oturmusuz bizim heç zat yoxdur, orada heç bir günahımız yoxdur. Hamısı yalan məlumatlar. Mənim burdan deyəcəyim var bir kəlmə. Mənim prezidentə qəbula düşmək istəyirəm. Mirbağ xan, bir ildir çalışıram bu yollardayam bala. Mən ən ağır xəstəmi qoyub ölümcül qoymuşam. Mənə zəng elədilər ki, qız ölür, gəl dedim, aparın, basdırın, qayıtmayacağam. Mən burdan deyirəm sənə Hikmət Həsənov, mən burdan sənə səslənirəm. Sənin balan mənim balam kimi olsun alçaq bir qeyrət. Sən bu hərbini Azərbaycanı dağıtdın. Hərbi dövlətin ürəyi deməkdir. Sən bu dövlətin ürəyini çıxartdın alçaq. Yorul qaç turu təmiri çıxartdın qalçaq. Mən sənə deyirəm niyə boyun oynadın? Sənin hamısı deyir elə bilirsən ki, kimləri saldada bilərsən? Bu kənddə yaşayanlar heç kəs saldada bilməzsən. Bu kəndin balalarının qeyrətli balalarını apardın, dərisini çıxartdın. Hamısını dəli elədin. Mən niyə qırdın? Sən hardan bilirsin çatran kimi sən demişsən ki, paltarını sorub atsan ki, 2 saat durmadan döyüb toka versən deyirsən ki, deyirəm erməniyə işləmişəm. Ya deyəsən erməniyə işləmişəm ya öləsən. Yol yoxdur. Ya kimsə üzə durmalısan, at çəkməlisən. Ya özünə şər deməlisən, ya yoldaşına şər deməlisən, ya ölməlisən. Mənim oğlum canın adına qurban verən bir oğlu, sən bu günləri özün paqon daşıyırsan deyinə, vətən xaini çıxartmaq istəyirsən, onu bacarmayasan, gərək məni öldürəsən, oğlum kimi. Burada ölüm hadisəsi baş verib, işgəncə ilə. İşgəncə ilə. Bir dəqiqə. Bəs hərbi prokurorluq bununla bağlı cinayət işi açıbmı? Bax oğlum, qoy deyim, Allah sənin dadına yesin o söz dedin. Çünki mənim başım o qədər deyiləcək sözlərim var ki, indiyə qədər elə bilirdi ki, bir qrup hərbiçi bu işi törədibdi. Mən qərarı 4 ay süründüm, neçə dənə ərizə yazandan sonra, neçə dənə qapılarına gedəndən sonra, dalğırandan sonra o qərarı aldım. Onda bildim ki, hərbi prokurorluq bu cinayəti özü törədibdi. Çünki ayın 3-ü günü, mayın 3-ü günü qərarda göstərir ki, mayın 3-ü günü Şəfaət İmranov sədrliyi altında bir neçə başqa baş prokurorluq yazır, Daxili İşlər Nazirliyinin bir qrup işçisi olmaq şərti ilə vətən xayinə cinayət işi açılıbdır. Emin Vəliyev bu istintaq aparıbdır. Emin Vəliyev, sən müstəntiqsən, istintaq aparırsan, cinayətkar ölməməlidir oğlum, cinayətkar 4 gözlə qorunmalıdır. Əgər Mehman Hüseynov həqiqətən də erməniyə işləmişsə, bu var idi, sən niyə öldürdünüz Mehman Hüseynovu? Sonra da deyir ki, uşaqlar hərəsinə bir ad qoyurlar, hamısını dağıdırlar. İndi də qapı-qapı gəzdirirlər ki, bunların hamısı razılığını alsınlar ki, şikayət eləməsinlər. Kim bu zulmən ölmüş oğlanın pulunu alacaq, sənin o mimanatını alacaq, qanına keçirəcək. Heç 1 milyon versən də keçməyəcəm oğlumun günahından. Hərbi prokurorluq onu deyirəm oğlum. Bu cinayəti törədən hərbi prokurorluq, bu istinə qapanır. Təzdən də deyirlər ki, sən bu işi gör, hansı məqsədə uyğunluq var, bunu çox gözəl dedin oğlum, Allah sənin dadına yetsin. Bu istinə qaparan hərbi prokurorluq aparıbdır. İndi də öldürən prokurorluq özü öldürübdür, hərbi prokurorluq. İstintaq zaman öldürmüsən, gəl alçaq. İndi istintaq eləyirsən vətən xaini. Sən məni vurub öldürmüsən oğlum. Sən mənə nə deyirsən özünü müdafiə xətrinə? Məni günahlandırasan da. Yox, tutaq ki, adam vətən xainidir və dövülübdür. Bəli. Dövülüb öldürülübdür. Buna görə də işgəncəyə görə cinayət işi açılmalı. Bəli. Açılıb cinayət işi. Bu cinayət işi açılıbdır. Güya bir 4-3 nəfər, bir 5 nəfər bir qovlar içəri. Onlar da çırçır çığırışır ki, bizim günahımız yox, dərbi prokuror qırıb uşağı. Bunlar da zabitlərdir. Yəni. Orada gizirlər də var, leytinant da var, mayor Fuad Ağayev, alçaq bir qeyrət. Deyəcəm mənim heç bir şeydən qorxmuram. O alçaq saldat gəlib danışır, deyir ki, Fuad Ağayev alçaq məni içəridə zorladı. Orada alçaq vəkillərdən deyir ki, 350-yə qədər orada saldat xarar. Heç bir saldat da ola bilməz. Azərbaycan əsgəri heç vaxt gedir mənim altına yıxıla bilməz. Beqeyrə, siz nə tər Azərbaycançılığı qəbul edirsiniz? Mənim oğlum ölübdür. Mən oğlumla fəxr eləyirəm. Eləmişəm, eləyəcəm də. Ömrüm o oğul, elə oğuldur, mən ona fəxr eləyirəm, eləyəcəm. Bəs siz nə eləyəsiniz? Azərbaycan adına qara ləkə yaxırsınız. Azərbaycanın qeyrət